Şahmat mərkəzində açıq birincilik keçirilib. Çıxış edənlər iştirakçılara yarışın önəmindən bəhs edib, onlara uğurlar arzulayıblar. Daha sonra mübarizəyə start verilib. Birinciliyə 52 şahmatçı qatılıb. FIDE-nin reyting yarışları siyasında olan bu turnirdə şahmatçılar öz göstəricilərini artırmaq şansı əldə ediblər. Yerli zəkə sahibləri ilə yanaşı, internet vasitəsilə qeydiyyatdan keçən türkiyəli şahmatçı Nalbant Tuna Onat da bu fürsətdən yararlanmaq niyyətindədir. Qeyd edək ki, Gənclər və İdman Nazirliyi ilə Şahmat Federasiyasının birgə təşkil etdikləri yarış 5 gün davam edəcək. Emil Səmədov, Rəşad Hüseynov, Xəbərlər.